Bəzən deyirlər ki, onu dərmanla müalicə etmək mümkündür. Mən bayaq da qeyd elədim ki, yəni bəzi beynin fizioloji problemləri olur, nevroloji simptomatikalar kimi də özünü simptomdur dedim diqqət əskiliyi eləyirsə, dərman müalicəsinin də təbii ki effektiyi var. Biz də zaten diagnostikamızda multidisiplinar yanaşırıq, yəni psixolojiya aid olan tərəflərini, proqramlarımız var, ölçəklərimiz var, hiperaktivitəni diqqət ölçən. Amma əgər orada beyində fizioloji problemlər də varsa, aparatlarımızla ölçürük bunu və yaxud da zaten uşaq nevroloqa gedib, nevroloq yönləndirib ki, artıq mən müalicəni elədim, bu etapında gedin psixoloqla davam eləyin. Dərman müalicəsi var, amma bütün problemlərdə, bütün simptomlarda, bütün xəstəliklərdə deyim, düzdür, biz psixoloqlar xəstələrdən işləmirik, yəni problemlər olan uşaqlarla, insanlarla işləyirik. Yenə də kompleks yanaşma lazım, yəni tək dərman da heç nəyi həll eləməz, tək psixoloqa da gəlmək bəzi dərin problemlərdə heç nəyi həll eləməz. Ona görə dərman müalicəsi var, bəli, amma dərman müalicəsi davamlı ola bilməz. Çox valideyn deyək, uşağına dərman vermək istəmir, qıymır və yaxud da ximikatdır da, yəni belə deyək, kimyəvi bir şeydir. Diqqətini toparlayacaq qaraciyərinə, mədəsinə, ödünə, böyrəklərinə, belə deyək, uşağın o kimyəvi maddə təsir göstərəcək deyə. Dərmansız bunu necə edə bilərik? Çox var, 80% valideyn bunu sual verir bizə ki, dərmansız edə bilərikmi bunu necə edə bilərik? Yəni, təbii ki, dərman müalicəsini biz öz proqramlarımızda ən sona saxlayırıq. Əgər həkimə gedib dərman yazılıb bizə gəlməyibsə, çünki proqramlar var və uşağın yaşı nə qədər kiçikdirsə, dərmansız da bu problem həll olunur. Yəni, dərman vermək istəməyən valideynlər, narahat olan valideynlər daha erkən yaşlarda müraciət eləsələr və tam psixoloji dəstəklə də bunun və aparatlarımızla, dəstəyimizlə bunu aradan götürə bilirik diqqət əskiliyini.